polisler döymüştü. Bak ondan ziyaz. Ne bak döymüştüler yoldaşınızı? Aynı. 30 oydu. Bilmiyorum aynı lisesiydi. Yanvar bak. Aha, geçen hafta olup da. Tutup aparmıştılar. Cevre sayarsa saat 5'te. Tuman Kenya'yı köprüden kapıyı aldı kızlar. 5 metre kılar. Tuman Kenya'yı döydüler. İkisi boynundan biri de boynundan bastılar, döydüler, apardılar. Orada da döymüşler, apardılar. Deyip ki size zada vereceğim, yazık. Prezidente vereceğim, deyip prezident oranın prezidenti. Oranın prezidenti bizim. Kim gibi onlar? Polisler. Ne istediler onlar? Ne istediler? Polisler bir akşam cermi öyle. O da imkanımız yok öyle. Ben eşittiğime göre ödemsiz yarısını, yardımcılarını. Ne kadar idi meblağı cermene? 5 başka yazmışlar. 1000 manat. İneğimizi sattık, akıda o yere geldik, bir de ineğimiz var idi. Onu da verdik, okumuz var idi, oku da sattık. Ödedik. Gene de şimdi el çekmediler polisler. Ne kadar ödediniz? Yarısını. Yarısını ödemiş. 500 manat. Ne de ödenen meblağın kadında çek vermemiştiler. Şimdi ödenle çek çıkartıp vermemişti polisler. Öylece deyirdi ki, korkulur duraşın pul getirdiler. Neyse, deyiz ben niye meşeden odun getirirsiniz? He, odun da çünkü kuruçul çırpı getirirdik dağımızda, ulaqda zaten. Ustan o üzbaşının özü polislerle bir de meşe işçilerle yani biriydi. Gece seheri de bizim Mehmet yol qırağı, çaydan taşıyırdılar. Eşitdi ki, neyle ki, meşe yıpran işi gelecek, kırılan ağaçların zaten hamısını bunun boynuna yıxdı. Meşe bəyi? He, yazdı da hamısını boynuna yıxdı. Kimisə boynunda qoymadı da, onu da bunun boynunda qoydu. Mənim yoldaşımın. O da bax, bizim boynumuzda qaldı, bax, belə illə. Canımla bezdi. Uşaqlarınız necə idi? Onların vəziyyəti necə idi? Nə deyirlər? Mənim böyük uşağın vəziyyəti biraz pis. Qanzar kesilirlər. İndi ən böyük istəyiniz nədir, arzunuz? Ən istəyim odur ki, uşaqlarımı çıxardım buradan səhər sağlam. Ayrı istəyim yoxdur. Hüseyin Oxtural, Ədalət oğlu, 96-cı il təvəllüdlü. 21.01.2011-ci ildə bizə qəbul olub. Çox ağır vəziyyətdə yanıq məsləliyi, üzün, hər iki yuxarı və aşağı tərəfların 2-ci, 3-cü A, 3-cü B dərəcəli texniki yanıq dərəcəsi ilə yanıq şoku çox ağır dərəcəli. Təqribən olar 50-55%, 100 yuxarı tənəfüslərinin yanığı 15%. Diaqnoz edildi, qəbul olmuşdur. Hal-hazırda reanimasyon şöbədədir. İntensiv terapi aparılır. Lazım tədbirlər görülür. Xəstənin vəziyyəti ağır olaraq qalır. İndi ağırdır da vəziyyətlər. Bəli, çox ağır.